Məhz indiki şəraitdə bu İlham Əliyevin tapşırığı ilə deməli qiymətlər artımına start verildi, onu da deyir. Son qiymət artımına İlham Əliyevin tapşırığı ilə start verilib. Bu sözleri Kanal 13 müsahibəsi zamanı Milli Şuranın üzvü Kənd Təsərrüfatı üzrə ekspert Vahid Məhərrəmli deyib. Ekspert dünya bazarında hansısa malın bahalaşmasını əsas gətirməklə bu hakimiyyətin bəhanə etdiyini deyib. Niyə məhz dünya bazarında neftin qiymətinin artması İranın öz kəndlisinə verdiyi dizelin qiymətinə təsir etmir deyə Vahid Məhərrəmli əlavə edib. Ve indi de İlham Əliyevin sərəncam imzalaması ki, gələn ilin əvvəlindən, yanvar ayından deməli, əmək haqları artırılacaq, büdcə təşkilatında çalışanların və pensiyaçıların pensiya haqqı artırılacaq. Bu da daha bir absurddur. İndidən demək olar ki, siqnal verir ki, o işbazlara, o oliqarx məmurlara heç də sizinlə rahat olmuyor. Sizin pul gelirleriniz artacak. Neyin hesabına? Deməli, əmək haqqı artanda o daha çox əmək haqqı alan indikindən fərqli olarak da nisbətən bir 10%, 15%, 20% əmək haqqı alan. Deməli, indi artan məhsul üçün xərcləməli olacak. Artan mal üçün xərcləməli olacak. Yəni, bu işbazlar da əlbəttə onlar fəndi çox yaxşı bilirlər. Hansı fəndi işlətmək lazımdır, görəcəksin. Dekabr ayının sonunda qiymətlər sürətlə bağlanacaq. Yəni onlar hətta malı məhsulun bir hissəsini ambarlarda saxlayacaq. Ambarlarda saxlayacaq ki, biraz da defisit yaransın, qiymət daha da artsın və yeni ildən sonra deməli biz görəcəyik ki, yenə necə 2016-17-ci ildə ciddi qiymət artım baş vermişdi. Yenə bu o hal təkrarlanır. Yəni, bax, bunlar bunu elə düşünməyək ki, yəni bilməzdən eləyirlər və yaxud da dünya bazarında hansısa malın, məhsulun qiyməti bahalaşıb ona görə edirlər, o bəhanədir. O bəhanədir. Niyə dünya bazarında, deyək ki, neftin qiymətinin artımı İranın, deyək ki, kəndliyə satdığı dizel yanacağının qiymətinin artımına səbəb olmaq? Təsəvvür edin, kəndli istifadə etdiyi dizel yanacağının qiyməti 300 litrə qədər limit var orada. 2 dəfikdir. 300 litrdən artıq istifadə edilən dizel yanacağının qiyməti 4 qəpikdir. Azərbaycan pulu ilə Azərbaycanda isə 80 qəpikdir.